Gəfi Mazandarani bir alimdir, bir tələbədir, getdim yanına. Dedim ki, ağa gedirəm Məşəddə İmamzadanın ziyarətinə. Dedi ki, mənim salamımı çatdır İmamqızıya və cavabını da gətir mənim üçün. dedim salamı çatdırmağa söz verirəm, amma məndə o qabiliyyət yoxdur, cavabını eşidəm gələm sizə, deyəm, İmam Rızaya, olsun, dedi İmam Rıza salam olsun, cavabım verdi. Deda hələsən get salamı ver, inşallah ağa kərir cavabını da verək. Mən getdim Məşəddə İmam Rızanı ziyarət elədim. Ondan sonra da deyim, İmam Rızanın qəbrinə üzümü tutdum, demək ki, yaymandısa. Ayətullah Mazandaranın da sizə salamı var. Yatdım, yuxuda gördüm, dedik ki, "Get Ayətullah Mazandaran, yəssalamın cavabını çatdır." Sonra denən, "Ay nəşə" Cəmalə fəridlətən təl tələb. Cavu bezəmə xanə, sipəsmi mantalır. Əsas üçüncü sətrdə İmam Rıza dedi ki, qonaq istəyirsənsə, evi əvvəl süpür ki, qonaq gəlsin, belə daxil ol. Məndir qayıtdım, gəldim Mazandaranə göz işlərimi görəndən sonra istədim gələn Əyhəddullah Əs-Səfəaniyyə İmamımızın cavabını deyəm. Qafasını döydüm, qapını açanda baxdı mənə dedi: "Aynəşoğl. Cəmal və bəli, tələbə. Tələb, Canın bəzən bexane, səpas mi tələb. İmam tələbə." Bir eşiddim İmamımıza nə cavab verdi? İmamımızın cavabı budur ki, "Qəlb evini gələk süpürüb təmizləyəsən, qəlb evini təmizləsən ki Allah gələ qəlbə girə. Natəmiz qəlbə Allahın məhəbbəti daxil olmaz. Allah qəlbə baxır, ürəyə baxır, bizə qiymət verir. Zahirimizi düzəldirik, qəşəng paltarlar geyinirik, qiymətli libaslar alırıq. Zahirimizə necə baxırıq, amma Allah ürəyə baxır. Şeyx Şuşləri Rəhmətullah əleyh dey bir məclisdən qaytdırdım minbərdən. Gedirəm birdən bir sərxoş adam, içki içən bir adam sərxoş vəziyyətdə. Ayaq üstədə dayana bilmir. Gəldi tutdu mənim qabamdan qabağı kəsdil. Mən qorxdum. Çünki bunun ağlı başında deyil, nədirsən eləyər bu. Bu alimdi, fakih, müctehid idi Şeyx Şuşləri. Qaydır məsciddən. Gəldi qabağım tutdu qabasından tutdu qabasından tutdu dedi şeyx mənim bir içim var bir çölüm içimlə çölüm bir-birinə oxşayır mən sərhoş bir tənamam yiyib içən adamam və necə görürsən elə mən də elyəm mən göründüyüm kimiyəm şeyx sən də göründüyün kimisən mən elə Bir Allah'a and olsun, ölənəcən o sərhoş adamın sözü mənim beynimdə idi. O mənim üçün nəsihət oldu. Mən də vaxtım dedim mən ki o əvanı qəvanı əynimə giyinmişəm. Bucur zahirimi düzəltmişəm görəsən mənim də zahirimlə batinim bunun kimi eğildi, yoxsa mən ancaq zahirimi düzəltmişəm. Qalbım bərbad nəsiət dedi. Allah qəlbə baxacaq, ürəyə baxacaq, bizə qiymət verəcəy. Qəlb Allahın yanındadır. Qəlb dünyanın yanındadır. Musa əleyhissalam gedir Tur dağına, görür bir nəfər dua edir, münacat edir. O qədər hallan dua eləyir, ağlayır, nə istəyir Allahdan. Hz. Musa Allah'a deyir ki, ilahi O gözəl halla səndən istəyirdi, dua elirdi. Əgər onun hacəti mənim əlimdə olsaydı, mən verərdim, Musa elə saram dedi. Allah cavab verəcəyi, Musa mən onun qəlbinə baxıram, görürəm onun cismi mənim yanımdadır. Ruhu dünyanın yanındadır. O da ki, o qədər ağlayır ki, beyni gözündən tökünə onun hazət rəvayət edir ona. Çünki onun qəlbi mənə məxsusdur. Onun qəlbində məndən çox başqa şeylərin məhəbbəti var. Nəzrət İbrahimi Allah imtahan elədi. Nəzrət İbrahimin bir köşəsi də var idi, qoyun otararmış. Qoyunlarına otaranda birdən qulağına səs gəlir. Subbuhun quddus, Rabbuna varatul məlaikatu Rabbuh. Pakdır mənim Allahım. Ələklərim qoruğunun Rəbbidir. Bu sözü eşidir, rəngi dəyişir, dirilə biləcək heç kim səmaeyə. Məşhuğum onu sevdiyimın adını çəkir. Görür bir nəfər diyanı de de, bu zikirlə deyir, deyir də denen, "Mənim sevdiyimın adını çəkirsən." Deyir, "Şərtim var." Deyir, "Nədədir? Boynlarını yarsın gerəyim mənə verəsən bu zikri təkrarlayım." Deyir, "Verdim sənə qurbanım." Deyir, "Şəhuğum quddus, Rəbbul mənaiketə var ruh." Deyir, "Hoşum gəldi o zikirdən." biz də fədatdir. De, deyir, gələy qoyunların yarısını da verəsən. Onu da verir. Ondan sonra sikilə deyir, mən Cəbrayilın Allah məni göndərdi. Mən şüpheledim. Sənin məqamın var İbrahim Hətimə Rəhman Allah dostu. Allah dedi, get gör qəlbində dünya da var, yoxsa ancaq mən varam. İmtahan elədi və bu imtihandan təmiz çıxdı. Razısan? niyə onun hamsını verəsən təki Allah ürəyində qala